Qırğızıstan sərhəddində baş verən silahlı toqquşmada Tacikistanın 3 vətəndaşı həlak olub, 31-i isə yaralanıb. Bu barədə Tacikistanın İsfahan şəhərinin meriyası məlumat yayıb. Yaralılar arasında şəhərin meri də var. Qeyd edək ki, bundan öncə Qırğız qüvvələrin Taciklərə məxsus sərhəd postunu ələ keçirdiyi deyilmişdi. Son xəbərlərə görə Qırğızıstan və Tacikistan silahlı atışmanın dayandırılması və qüvvələrin əvvəlki dislokasiya yerlərinə çəkilməsi barədə razılığa gəliblər. Bəzlər bu. Nəyəsə, cəhətdə qranıqda qaçdırıb da. Bir nəzə qızı. Ruhsat verir.